Fransa'da yeni növ koronavirüsten ölenlerin sayı 21 bini ötüb. Bu ölkə yılxan ve ölenlerin sayına göre dünyada 4. yerdedir. Azerbaycan'ın Fransa'daki səfirliyinin konsulu Vüqar Aliyev CBC'ye müsahibəsində bildirib ki, Fransa'da yeni növ koronavirüsü yılxan azerbaycanlıların sayı 3'dür. Təəssüf ki, bu virusa yolxan insanlar arasında bəli, azerbaycanlar da var. Bizə daxil olmuş məlumatlarda bu 3 nəfər göstərilir. Şükürlər olsun ki, hər üçünün vəziyyəti hazırda stabildir, sağalıblar. Qaydasındadır. Onlarla mütəmadi olaraq əlaqə saxlayırıq, səhətlərlə maraqlanırıq. Şükürlər olsun ki, artıq hər biri bərpa olunublar. Konsul bildirib ki, səfirliyə təxliyə ilə bağlı 100-dən artıq Azərbaycan vətəndaşı müraciət edib ki, bunlardan da 72-si tələbədir. Evə qayıdıran portalı Fransa üçün aktiv edildikdə bu şəxslərin siyahılar üzrə təxliyəsi həyata keçiriləcək. O ki, qaldı müraciətlərin kateqoriyasına, təsnifatına gəldiyisə, təbii ki, ən birinci yerdə təxliyə ilə bağlı müraciətlərdir. Çünki biz vətəndaşlarımızın qeydiyyatını aparmaqla yanaşı, onların bütün sorularını qəbul edirik. Əgər təxliyə ilə bağlı müraciət isə bunlar ayrıca siyahılaşdırılır və Xarici İşlər Nazirliyinə fəaliyyət göstərən işçi qrupuna, o cümlədən Nazirlər Kabinetinə operativ qərargaha yönləndirilir. Martın əvvəlindən gücləndirilmiş iş rejiminə keçən səfirlikdə 24 saat fəaliyyət göstərən qaynar xətt yaradılıb. İlk həftə 300-dən artıq müraciət daxil olub. Konsul bildirib ki, Fransaya qısa müddətli turist səfəri edən Azərbaycan vətəndaşlarının yerləşdirilməsi məsələsi həll olunub. 3 vətəndaşa artıq belə yardım edilib. Diplomatlar könüllü şəkildə iyanə kampaniyası həyata keçirib və maddi dəstək göstərib. Bu proses mərhələli şəkildə davam etdiriləcək. Vətəndaşların müraciətləri onlayn rejimdə də qəbul edilir. Həmçinin səfirliyin sosial şəbəkə profilləri vasitəsilə vətəndaşların sorğuları cavablandırılır. Eləcə də Fransa hökuməti tərəfindən qəbul edilən qərarlar, verilən tövsiyələr operativ şəkildə müxtəlif dillərdə hazırlanaraq paylaşılır.